Rejissör Namiq Ağayev bu dünyanı nağıl bilen insanlardandır. O kuklalardan dünya yaratmağı, oyun qurmağı sevir. Təkcə uşaqları deyil, elə böyükləri də bu oyunları inandırmağı bacaran sənətkardır. 1987-1993-cü illərdə Azərbaycan Dövlət Kukla Teatrının baş rejissoru kimi fəaliyyət göstərən Namiq Ağayev burada bir-birindən maraqlı səhnə işlərinə imza atıb. Bir müddət Türkiyədə, 2002-ci ildə isə fəaliyyətini televiziyada davam etdirən rejissor Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrını bu gün də doğma evi hesab edir. Bugün özümü mənəvi və ruhu olaraq qardaşlarımın, bacılarımın qarşısında özümü toparlayıb mən kiməm bugün daha da dəqiqləşəcək və bu çox xoş, çox şad bir gündür və bundan sonra ancaq yaradıcılıq və tam olaraq irəli nə kimi ürəyimdə qalıb, nə kimi həyata keçirməmişəm, olan hamısını inşallah böyük bir enerji hiss edirəm, həyata keçirəcəm və xoşbəxtəm ki, biz ata yurdu, ata ocağı, Astəvədə mən də atamın yolunu davam edirəm. Yubiley mərasimində rejissor Namiq Ağayevə Azərbaycan Teatr Xadimləri İttifaqının sənətkar medalı təqdim olundu. Azərbaycan Profesional Rejissor Gildiyasının direktoru Şahirə Tacəddin, əməklər incisənət xadimləri İlham Rəhimli, Aydın Talıbzadə, İlxan Cəfərov, xalq artisti Ramiz Həsənoğlu Namiq Ağayevin rejissor, aktör kimi fəaliyyətindən, sənətinə sadiqliyindən danışdılar. Ona öz yolunda, yaradıcılıq missiyasında uğurlar arzuladılar. Mən onun bir çox işlərinə baxmışam, mən hətta onun debüt işinə baxmışam vaxtilə. Akademik Dram Teatrında qurduğu tamaşalar, burada Kukla Teatrında qurduğu tamaşalar və kinematografist kimi onun son filmi mənə çox valeh eləmişdi, Ol filmi. Mən Namiqa həmişə deyirəm olsun və öz yaradıcılığı ilə bizi dostlarını sevindirsin. Bir zamanlar mən elə fikirləşirdim ki, Namiq Azərbaycanda son dərəcə möhtəşəm bir kukla teatrı yaradacaq, dahi kuklaçı olacaq. Çünki o Braziliyadan, Fransadan, Sankt-Peterburqdan tutmuş çoxlu kukla mütəxəssislərinin diqqətini özünə cəlb eləmişdi. Və təəssüflər olsun ki, Namiq bir yol tutaraq kukla teatrında işləmədi. Və o belə kinoda çəkdi, o başqa teatrlarda işlədi, dram teatrına meylədi. Amma harada Namiq iş görübsə, orada unikal sənətçi nümunələr yaradır. Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrının direktoru, əməkdar mədəniyyət işçisi Rəşad Əhmədzadə, rejissorun qızı, Akademik Rus Dram Teatrının aktrisası Rumiyə Ağayeva, Namiq Ağayevi təbrik elədilər. Onun şərəfli sənət və ömrü yoluna söz açdılar. Bilirsiniz, Namiq həm kino ilə, həm teatrla belə deyək də, sıx əlaqədə olan bir adamdır. Nəyə görə məhz kukla teatrında onda ayrı bir səbəbi var. Çünki Namiq Ağayev çox gənc yaşlarında bu teatrın baş rejissoru olub və belə deyək, yüksəkliyə ucalmaq da bu teatrın elə o dövrdən başlayıb. Yəni, festivallarda birinci yer, festivallar qalib olmaq, onun tamaşaları ilə olub. Hətta bugünə qədər biz harasa qastrol səfərinə gediriksə, Namiq Ağayevin adı çəkiləndə orada oturanların heç olmasa bir 10-15 nəfəri tanıyır. Uşaqlıqdan anam deyirdi mənə onu ki, dahidir. Onda mən nə başa düşürdüm. Yavaş-yavaş illər ötdüyücə həqiqətən başa düşdüm ki, bu insan dahidir mənim üçün. Yəni, onu hər yerdə deyirəm, baxmayaraq ki, atamdır. Mən onu dahi hesab edirəm öz işində, öz peşəsində və ümumiyyətlə düşüncələrində. Yubiley gecəsində rejissor Namiq Ağayevin Nasir Səməd Behrənginin Balaca Qarabalıq əsərinə quruluş verdiyi tamaşa nümayiş olundu. Ülviyyə Heydərova, Kamran Sodiyev, Mədəniyyət Xəbərləri.